Verişimizin baş sponsoru Ovqat Kalbası və Sasikalardakı olaraq xüsusi bir nəttarlığımız var və yaddan çıxarmaq lazımdır ki, məhz həmin məhsulların üzərində halallıqla bağlı logotipi varsa, onda həqiqətən tam biləcəyiz ki, bu məhsul tam halaldır. Və üstəgəl, Ovqat Kalbası və Sasikalarının özlərinin sertifikatı da var və həmin o sertifikatı da hər dəfə sizə göstərir. Və eyni zamanda, əgər hansısa bir şək ki, şübhə var ki, hə, burada hansısa bir halallıqla bağlı müəyyən məqamlar var, telefon nömrələrini də görürsünüz, bazı zəng eləyə bilərsiniz. Və digər tərəfdən yaddan çıxarmaq lazım deyil ki, marketlərdə halal adı ilə də bir sıra kalbasalar satılır, amma onların üstündə logotipi olmayanda və yaxud sertifikat, halallıq sertifikatı olmayanda bilin ki, orada hansısa bir müəyyən şübhəli məqamlar var və məhz həmin o şübhəli məqamlar Ovqatda tam arxanın ola bilərsiz ki, yoxdur. Ona görə də illaqda ki, inşallah qabaqdan Ramazan ayı gəlir və həmin məqamları iftarı açanda da halal məhsullardan istifadə edilməyə üstünlük verirsən, Ovqat əsl məqamıdır.